Ceyhun bəy, o zaman sizin dediklerinizden belə anlayaq ki, ən yaxşı ssenaridə bu müharibə, bu gərginlik Luganskın və Donetskın tanınmasının Ukrayna tərəfindən qəbulu ilə yekunlaşa bilər. Əslində, mən onu deyim ki, Rusiyanın məqsədi heç bu da deyil. Ümumiyyətlə, Lugansk və Donetskin heç suverenliyi heç bir formada tanınmayacaq. Bu aydın məsələdir. Abxaziya və Cənubi Osetiya necə tanındısa, və yaxud da Moldova'daki Dinestir Yanı Respublika necə tanındısa, Lugansk və Donetskin ilə tanına bilər. Və ümumiyyətlə, o ərazilərin tanınması Qərbin Rusiya qarşısını diz çökmək demək olar indiki məqamda. Əlbəttə, sadəcə biz təhlil etməyə çalışırıq ki, ən yaxşı halda bu müharibə necə yekunlaşa bilər, yekunlaşdıra bilər? Mənim prognozum ondan ibarətdir ki, Rusiya qoparmaq istədiyini almadan müharibəni dayandırmayacaq. Və hesab edirəm ki, ən yaxın günlərdə, bəlkə də bir günün içərisində Lugansk və Donetskin dırnaq arası ərazi bütövlüyü təmin olunacaq Rusiya tərəfindən. Ondan sonra isə digər ərazilərə doğru hərbi eskalasiya genişlənə bilər. Yəni, indiki ehtimallar yalnız bunu deməyə əsas verir. Xüsusilə gəldə bir qərbin axı addımları adekvat deyil. Təsəvvür edin ki, Ukrayna artıq müharibənin içərisindədir, amma qərbdə bugün nəyi müzakirə edirlər? Şimal axını 2 layihəsinin təxirə salınması. Onsuz deyil, o layihə ilə Rusiya Avropaya qaz çatdırmırdı. Və üstə gəldə bilirsiniz, Avropanın özünün qaza olan ehtiyacı bugün pik səviyyədədir. Və bu da ehtimal ki, Rusiya üçün heç bir nəticə doğurmayacaq. Üstə gəldə SWIFT maliyyə sistemindən Rusiyanın çıxışdırılıb çıxarılması ilə bağlı. Hətta deyilir ki, bu ən ağır sanksiya olacaq. Amma Rusiya bunun özünə də hazırlaşıb. Rusiya ilə Çin arasında vahid maliyyə banking sistemi formalaşdırılmaqdadır bugün. Yəni, Rusiya qərbin iqtisadi sanksiyalarına artıq illərdə hazırlaşır.